Bugüne qədər Kamil müəllim təbrik edirəm ki, çox önəmli işlər görmüsünüz. YouTube-dakı videolarda baxdım. Fərdi olaraq da danışıqlarımızda qeyd eləmişdiniz. Önəmli mütəxəssislər çıxış ediblər daha öncə öz sahələri üzrə. Ümumiyyətlə bizim bu sahə nəinki bizdə, dünyada çox da yaşlı sayılmaz nəzərə alsaq ki, davamlı olaraq bu sahə yenilənir. Yenilənmə prosesi də çox sürətli olduğu üçün insanlara gərək ən son informasiyanı ötürmək bir o qədər də asan olmur. Hal-hazırda biz burada danışarkən belə biriləri bir yerlərdə məqalə yayınlayır, yəni bu sahə ilə bağlı yenilənməkdə olan məlumatlar yenilənir, davamlı olaraq üstündən update-lər olunur və s. kimi çalışmalar aparılır. Bugün kognitiv davranış terapiyası. Mən qısa olaraq məni tanımayanlar üçün qısa məlumat da verim, sonra kognitiv davranış terapiyasına keçərik. Kamil müəllim müəyyən qədər tanıtdı. Mən Xudaverdi Məmmədov artıq 12-13 ilə yaxındır ki, kognitiv davranış terapiyası ilə məşğulam. Türkiyənin Mersin Universitetində bitirmişəm, həm bakalavr, həm magistr təhsilimi. Təbii, universitetin 3-cü kursunda ilk dəfə kognitiv davranış terapiyasını Türkiyədə Aron Beck İnstitutunun təmsilçiliyi ilə Kognitiv Davranış Terapiyaları Dərnəyindən ilk 2011-ci ildə 2011-ci illərdə almışam. Sonradan superviziyaları tamamladıqdan sonra kognitiv davranış terapisti ünvanı aldım. Sonra isə daha sonralar isə Albert Ellis İnstitutunun təmsil etdiyi kognitiv davranış emotiv davranış terapiyası, yəni RBT olaraq adlanan terapiyanın sertifikasiyasından keçdim, təlimlərini aldım. Davamlı olaraq bu iki kognitiv, zaten birazdan onları danışacağıq, kognitiv davranış terapiyaları olaraq adlanır bu terapiya üsulu. Bir neçə çünki terapiyanın birləşməsindən ibarətdir. Həm kognitiv hissə var, həm davranış tərəfi var. Davranışçı terapilərlə kognitiv terapiyaların birləşimidir. İstəyirsiniz bir müddət biraz qısa olaraq bundan sonra KDT deyəcəm bu arada kognitiv davranış terapiyalarına. KDT-dən danışaq, sona qalmış da sualları ünvanlayırlar. Kamil müəllim, elə daha uyğundurmu? Siz necə uyğun bilirsinizsə, o cür davam edə bilərik. Adətən öncə bizdə spikerlər danışırlar, daha sonra sual-cavab hissəsi gəlir. Bu formada davam etdirə bilərik. Yəni, interaktiv də keçirə bilərsiniz. Necə istəyirsiniz? Okey, olsun. O zaman bəzən mən müəyyən suallar ünvanlayacağım. Elə daha yaxşı olar məncə, daha yadda qalan olar. Düz bir webinar yerinə interaktiv olmasını üstün tuturam həmişə. Ara-ara o zaman sual verəcəm. Xahişim mikrofonları heç olmasa aktiv iştirak eləmələrini xahiş edirəm iştirakçıların. Belə olsa daha yaxşı olar məncə. KDT bilirik, çox tarixi inkişaf şeyinə keçməyəcəm təfərrüatına. Ümumiyyətlə, prinsipinə fokuslanacağam, əsas ortaya çıxma səbəbinə, yəni KDT niyə ehtiyac duyuldu, niyə belə bir terapiya standartı, belə bir məktəb formalaşdı və get-gedə də daha çox klinik sahələrdə daha çox tətbiq olunmağa başladı. Ümumiyyətlə, bütün terapiyaların, başda onu qeyd edərək başlamaq istəyirəm, özünə məxsus insanlara, psixoloji yardım prosesində insanlara göstərdiyi fayda vardır. Bu, hər hansı bir terapiya işə yarayır ya da yaramır məsələsi deyil. Sadəcə olaraq, məktəb olaraq bir çox terapiyanın öz stili vardır. Yəni, həmişə deyirik, bir fil var və fili anlamağa çalışırıq. Birimiz xortumundan yapışmışıq, birimiz ayağından yapışmışıq, birimiz başından. Amma əslində anlamağa çalışdığımız şey fildir. Yəni, burada da təməl prinsip insanlara yardımdır. Hələ bir tərəfdən sadəcə yanaşır, yəni fərqli məktəblərlə. Ona görə bir terapinin digər terapidən üstünlüyü və aşağılığı söz mövzusu ola bilməz. Bunu başda qeyd edeyim. Sadəcə olaraq kognitiv davranış terapiyaları klinik sahədə daha çox tədqiqatlarla
deyək ki, davam edən, tədqiqatlarla dəstəklənən, əsaslandırılan bir terapiya üsuludur ki, 1950-lərdə Albert Ellis özü zaten bir çox terapistlərin hamısı öncə psixoanalitik terapi məktəbindən keçmişdi. Albert Ellis özü də psixoanalitik terapevt idi və peşəkar fəaliyyətini psixoanalitik tətbiq edirdi. Sonradan müəyyən qədər artıq insanlara yardım deyək ki, növünü fərqliləşdirmə arzusu içərisinə girdi və başladı araşdırmağa. Təbii olaraq Epiktetus məşhur fəlsəfəçi Epiktetusdan da təsirlənmişdi. Epiktetusun məşhur bir sözü var. Əslində biz hadisələri olduğu kimi yox, webinarın başında da qeyd eləmişdim. Hadisələr olduğu kimi yox, olduğumuz kimi görürük. Düşüncəsi kognitiv davranış terapiyalarının əsas Ellis üçün bu önəmli bir təsir edici məna ifadə edirdi və artıq insanın düşüncələrinin təsir etdiyini, yaşadıkları problemlərdə insanların bir hadisəyə baxış bucağının necə olduğunu anlamağa çalışmaqla başladı, belə deyək, 50-lərdə. Öncə kognitiv terapiya idi, sonra Aaron Beck gəlir, ardından 60-cı illərdə depressiya modeli üzərində tətbiq elədi. Sonra kognitiv davranış terapiya, yəni 3 dalğa olaraq kognitiv davranış terapiyalarını sıralaya bilərik ki, 2000-ci illərin artıq başlarında 90-cı illərin sonlarına doğru da 3-cü dalğa kognitiv davranış terapiyaları istiqamət almağa başladı. Nədir KDT-nin əsas prinsipi? KDT-nin əsas prinsipi insanların təməldə olan inanc və düşüncələrinin uşaqlıqda formalaşan, bunu xüsusi qeyd edeyim. Çünki birazdan webinar sırasında bəzi miflərə də toxunacağam, KDT ilə bağlı olan, xüsusən çox yayılmış. Xüsusilə insanın uşaqlıqda formalaşdırdığı, bunun altını çiziram, inanc və düşüncələrinin insanların psixoloji problemlər yaşamalarında ən böyük rol oynadığını ifadə edir, yəni müdafiə edir və belə açıqlayır. Və KDT-nin əsas məqsədi düşüncələrin dəyişimi ilə eyni zamanda davranışların da dəyişiminə nail olmaq və davranış dəyişikliyinin də düşüncələrimizi dəyişdirdiyinə, düşüncənin davranışları dəyişdirdiyinə inanan bir prinsip üzərində qurulub. Və tamamilə burada insanın bir baş verən hadisəyə baxış bucağı, yəni ona verdiyi anlam, məna, yüklənmiş olduğu dərin anlamın, yəni qavrama prosesindəki vermiş olduğu anlamın nə olduğuyla, necə olduğuyla əlaqəli bir durumdur. Yəqin ki, hər biriniz, çoxunuz, mən bilmirəm tam olaraq neçə nəfər peşəkar fəaliyyətlə məşğul, neçə nəfər psixologiya tələbəsidir. Yəqin ki, çoxsunun, burada olanların demək olar ki, yəqin ki, hamısının marağı var ki, buradadır psixologiyaya ümumi olaraq. Belə bir sual ünvanlamaq istəyirəm. Sizə görə bu çox, çünki müzakirə olunan, istifadə olunan ifadələrdən biridir. Düşüncə, emosiya, davranış, bir üçbucaq var. Bu bütün terapi məktəblərində tez-tez ələ alınan üçlüdür, belə deyək. Fərqli-fərqli tərəflərdən yanaşılsa da. Sizə görə bu üçlünün bir sırası olmalımı? Yəni, düşüncə mi, davranış mı, emosiya mı? Bu üçlüyə baxdığımız zaman bunun bir sırasına ehtiyacımız var mı? Nəyin nəyə yaratdığı ilə bağlı? Buyurun. Tamam. Yəni onun alqoritmini söyləməliyəm, düzdür? Vacibliyin, bəli, yəni buna bir sıralama. Birinci fikir, sonra emosiya, sonra da hərəkət, davranış. Действие. Okey, yəni biz bunu sıralamamız vacibdir mi? Belə bir sıralama etməyimiz. Nəyin öncə başladı, nəyin sonra yarandığı? Təbii ki. Qısa olaraq əsaslandıra bilərsiniz? Nə üçün? Nə üçün vacibdir? Bəli.
Yani biz bu algoritmin sırasını bildiyimiz üçün biz öz emosiyalarımızı da, elədiyimiz hərəkətləri də kontrol altında saxlaya bilirik, idarə edə bilirik. Elə bil biz öz hərəkətlərimizin sahibi oluruq. Mən də başa düşürəm. Okey. Tamam, teşekkür. Başka fikir bildirmek isteyen var mı? Olar. Yani buyurun. Mən bir kitabda oxumuşdum. Orada yazılmışdı ki, yəni uşaqlar haqqında kitab idi və deyirdi ki, yəni hər uşağın davranışında bir emosiya vardır. Yəni davranışı düzəlmək üçün emosiyanı düzəltməlisən. Və onu sınadım. Bir 3 ayda öz oğlumun üzərində sınadım. Onun davranışına yox, emosiyana yönləndirəm. Məsələn, pis davranırsa mənə ehtiyacı var. Emosiyası anaya qarşı, yəni hansısa bir hissidir, qısa desəm. Emosiyanı düzəldən kimi davranışı düzəlir. Öyle. Yani davranışın içinde təsvir edirsiniz emosiyanı anladığım kadarıyla. Bəli, bəli. Yəni davranışın elə bir fundamenti emosiyadır. Emosiya düşüncədən yaranır da. Formalaşan bir düşüncə olur, emosiya ondan yaranır, davranışdan yox. Düşüncədən yaranır. Yəni hər hansı bir hadisənin yaratdığı emosiya deyil, düşüncə, insan düşüncəsi. Hər bir hadisəyə fərqli insanların müxtəlif düşüncələri ola bilər. Həmin emosiyanı yaradan da onun ona qarşı olan düşüncəsinin necə olmasıdır. Yəni emosiya düşüncədən sonra gələn bir şeydir. Amma fərqli emosiyalarda fərqli düşüncələr yaratmır mı? Məsələn, mənim bir insana qarşı emosional olaraq, yəni qəzəbim varsa, o nə edir etsin, mənim ona qarşı düşüncəm də mənfi olmazmı? Yəni subyektiv olaraq deyim ki, məndə bu belədir. Bəzən insanlara qarşı ön yarğı deyirlər də ona. Negativ emosiyam var və davranışı yaxşı olsa belə ona negativ yanaşıram. Bu sualdırsa bunu cevaplandıracağım danışıq sırasında birazdan izah edəndə. Bu sualınızı nəzərə alacağım, danışacağıq bunun üzərinə. Başka burada söz almak isteyenler var sanki bu sağ alt küncdə. Xədicə Cəbrayılova əlin qaldırır. Axşamınız xeyir. Axşam. Ümumiyyətlə belə düşünürəm mən. Duyğu, düşüncə və davranış üçü bir-biri ilə əlaqədardır. Düşüncə deyəndə bizim beynimizdən keçən görüntü belə düşüncə sayılır. Uşaqlarda baxanda, düşünürəm ki, uşaq və yeniyetmələrdə baxarkən ilk öncə emosiya üzərindən düşüncəni tapırıq. Amma yetişkinlərdə daha çox düşüncədən irəli çıxaraq emosiyaları anlamağa çalışırıq. Yəni mən düşünürəm ki, xüsusi bir sıra yoxdur. Duyğu da düşüncəyə təsir edir, düşüncə də duyğuya təsir edir. Bəzən elə olur ki, düşüncə duyğuya təsir edir və duyğunun dərəcəsinə görə, şiddətinə görə o düşüncələrimiz daha da şiddətlənə bilir. Yəni xüsusi bir sıralama olduğunu düşünmürəm. Hər üçü bir-biri ilə əlaqədardır. Elə düşünürəm. Okey, teşekkür. Zaur deyəsən söz almaq istəyir. Buyurun. Salam hocam, axşamınız xeyir. Merhaba. Hocam, bu düşüncə duyğu davranış modelində ümumiyyətlə döngüsel olaraq baş verdiyinə görə proses, yəni hər zaman sxematik bir yol çizilmir. Amma yəni düşüncədən duyğuya, duyğudan düşüncəyə keçən anlar olur. Amma proses ümumi olaraq, genel olaraq daha çox düşüncə, duyğu, davranış istiqamətində irəlilədiyinə görə biz bu modeli bu cür adlandırırıq. Və bir də bəzən bizim avtomatik düşüncələrimiz olur. Həmin avtomatik düşüncələr zamanında düşüncədən birbaşa davranışa da keçə bilirik. Teşekkürler Zaur. Bəli. Sonra burada deyəsən Şəhla, kimlərsə başqa da var. Mən tam görünmür adlar. Buyurun söz almaq Salam, istəyirəm. axşamınız xeyir olsun. Mən bugündən bir nümunə ilə demək istəyərdim. Bugün mən bir pasiyentim, 12 yaşlı bir pasiyent içəri ağlaya-ağlaya daxil oldu. Valideynlər tərəfindən zorla psixoloqa yönləndirilir ki, çox dəcəldir, evdə çox səs eləyir. O içəri girəndə mənə qarşı o qədər aqressiya ilə yanaşdı ki, elə bil ki, o dəlidir və mən dəli həkimiyəmmiş kimi. 5-10 dəqiqədən sonra tamamilə adaptasiya olundu, fikri də dəyişdi, düşüncəsi də, baxışı da. Hətta o həftədə 3 dəfə yox, hər gün gəlməyini istədi. Ola bilərmi ki, insanın birinci düşüncəsi sonra dəyişir? Bu qarışıq ola bilər də. Tam sıralama ilə bəlkə də mən razı deyiləm, bilmirəm, səhv eləyirəm ya yox.
Hər üçü də birdən ola bilməz də, öncəliklər dəyişə bilər. Təşəkkür edirəm cavabladığınız üçün. İndi əl qaldırmaq istəyənlər deyəsən var, amma onlara təəssüf biz davam edək. Sonraki suallarda mütləq aktiv ola bilərlər. Bu üçlünün təbii ki, KDT strukturunda düşüncə, emosiya və davranış olaraq gedir. Belə anlamlandırılır. Bu struktur belə qurulub. Təbii ki, amma bu mütləq öncə düşüncə gəlir, sonra emosiya gəlir, sonra davranış gəlir deyə bir qaydadan söhbət getmir. Çox doğru vurğuladınız. Bir çoxunuz əslində dedikləriniz doğrudur. Bəzən emosiya da bizdə müəyyən bir düşüncə yaradır və sonra bu müəyyən bir davranışa səbəb ola bilər. Bəzən ortaya çıxan hər hansı bir impulsiv davranışımız da bizdə hər hansı bir düşüncə yarada bilər və sonrasında bu düşüncə bizdə emosiya yarada bilər. Yəni biz əsas alırıq kognitiv davranış terapiyasının A, B, C modeli var. Bu təbii ki, bir aktivləşdirən hadisə, A aktivləşdirən hadisə deməkdir, B düşüncələr, inanclar və görüntülər, yəni təsvirlər deməkdir. Düşüncələr, təsvirlər, bayaq biriniz qeyd elədiniz, sadəcə düşüncələr yox, təsvirlər də bura daxildir, yəni görüntü formasında. C isə bizdə baş verən nəticələrdir. Bura daxildir emosiyalarımız əsas və negativ emosiyalarımız şiddətlidirsə, onların yaratdığı fiziki əlamətlər, bədən əlamətləri, bədənimizdə baş verən və sonda davranış ortaya çıxır. Bunu çox qısa bir model, bir bəsit nümunə ilə izah eləsək, tutaq ki, bir insan, məsələn, Amazon meşələrində anidən qarşısına bir kobra çıxır. Bu bir hadisə, kobranı görmüş olması. Təbii ki, kobranı gördüyü an zehnində təsvirlər və ya müəyyən düşüncələr yaranacaq. Hansı düşüncələr yarana bilər? Onları da baxa bilərik. Nə yarana bilər sizcə? Böyük ehtimal kobranı gördü və nə düşünməyə başlayacaq insan avtomatik olaraq? Kobranın ona zərər verəcəyini düşünsə, qorxu emosiyası yaranacaq. Emosiyalara keçməyələ, düşüncələrə baxırıq. Ya zərər verəcəyini düşünəcək. Böyük ehtimalle düşünəcək. Bəli. Zərər verəcəyini düşünə bilər, gözün önünə gələ bilər, kobranın ona hücum elədiyi təsvir formasında. Yəni, o həyatda qalma təhlükəsi düşüncələrdə bunlar zərər verə bilər, öldürə bilər və s. Bu, təbii ki, qorxu emosiyasına səbəb olur. Qorxu da müəyyən bədən əlamətləri yaradacaq, ürək döyüntüdür, istilik, soyuqluq kimi ya da tərləmə, titrəmə ola bilər və ya digər spesifik olaraq bəzi insanlarda fərqli simptomlar ortaya çıxa bilər qorxu emosiyasından sonra. Sonra davranış nə olacaq? 3 davranış vardır bizim onsuz da təhlükə qarşısında göstərdiyimiz. Birincisi şokdur ki, və üçüncüsünü deyin. Fight or flight. Okay. Yəni savaş və ya qaç. Təşəkkür. 3 dənə davranış forması göstərə bilirik bir təhlükə qarşısında və öncə şok olur, sonra savaşırıq ya da qaçırıq. Yəni ya üstünə mübarizə aparırıq ya da qaçırıq. Və böyük ehtimal qorxu, bu situasiyada qorxu hissi varsa və əlində heç bir kobra ilə mübarizə apara biləcək, belə deyək, silahı yoxdursa, avtomatik olaraq o insan qaçacaq, yəni qaçmağa üz tutacaq. Və burada önəmli olan dinamika düşünürük ki, bəli, burada kobra həqiqi bir təhlükədir və qaçma davranışımız çox mənalıdır. Okay, problem yoxdur. Mən burada başqa bir şey izah etmək istəyirəm. Kobranı görmək, kobranı görməsəydi həmin insan qorxu hiss edərdimi sizcə? Kobra yoxdur. Amazon meşələrində yenə gəzir. Zaur, buyur. O zaman orada kobranın varlığı düşüncəsi belə, yəni özü təsir edə bilər. Bir də mühit faktoru var, yəni orada. Yəni Amazon meşəsində olmaq əsl aktivləşdirici olan şey kobra ola bilər və ya Amazon meşəsində olmağın özü ola bilər. O Amazon meşəsidir, burada müxtəlif yırtıcı canlılar var ya da zərər verici canlılar var.
Baxın, düşüncənin özü burada artıq aktivləşdiricidir. Hər an Amazon meşəsində zərər görə bilərəm. Çünki Amazon meşəsində olmaq və bu düşüncənin ilk gəlməsi bir aktivləşdiricidir. Yəni kobranı görmədiyi zaman, kobranı görməsəydi də insan belə bir düşüncəsi ola bilər. Yəni kobranı gördüyü zaman qorxu hiss etdiyi, qorxusuna səbəb olan əsas düşüncəsi nədən ibarət idi? Kobranın ona zərər verəcəyini düşünürdü də. Kobranı Amazon meşəsində mi tanıdı insan məsələn? Zərər verəcəyini orada mı ağlına gəldi? Onun haqqında bir müəyyən bir düşüncəsi var idi ona görə əvvəlcədən. Bəli, bunlar inanclardır artıq. Yəni KDT-nin əsas prinsipləri var. Bu ingilislərin beliefslər dediyi inanışlar. Yəni kobra haqqında bir insanın sahib olduğu kobra təhlükəlidir inancı kobranı gördüyü zaman aktivləşir və bu avtomatik olaraq sonrasında qorxuya səbəb olur. KDT əsas olaraq hadisələrin yox, bizim hadisələr haqqındakı inanclarımızın və o an ağlımıza gələn avtomatik düşüncələrimizin bizim reaksiyalarımızı meydana gətirdiyini ifadə edir. Yəni biz dönüb kobra nə qədər təhlükəlidir, yoxsa təhlükəli deyil məsələsinə baxmaq yerinə qorxunun azalmasını istəyiriksə əgər, misal üçün, yəni burada təbii fiziki bir təhlükə var. Burada qaçmaq və ya savaşmaq, yəni savaşmaq bəzən işə yaramaya bilər, qaçmaq bu doğru strukturdur, yəni real təhlükə. Amma bəzən biz kobranı görmədiyimizdə ya da məsələn tutaq ki, spesifik fobiyalara baxsaq, bir insan lift haqqında düşünəndə də təşviş yaşamağa başlayır. Yəni burada artıq lift yoxdur ortada, nə bilim, bir insan pişik haqqında ağlına təsvir gəldiyi zaman da qorxu hiss etməyə var. Bunlar fobiyalardan söhbət gedir zaten. Bu nə deməkdir? Bu artıq inancdır. Yəni o şeyin varlığı, yəni qorxulan şey ortada olmadığı zaman, o məkanda və həndəvərdə olmadığı zaman da düşünülən bir inancdır. Yəni təhlükəlidir inancı. Və KDT dərində dərin sxemlər dediyimiz inanışları əsas alır və öncə avtomatik düşüncələr, insanın ağlına gələn biz hər zaman bir şeylər düşünməkdəyik. Mən indi KDT-dən danışıram, siz bir sürü şey düşünürsünüz. Həm KDT ilə bağlı düşünürsünüz, həm bayaq mənim dediyim kobranı düşünənlər var, Amazonu düşünənlər var və s. Yəni avtomatik olaraq ağlınızdan keçən bir sürü düşüncə var. Bu düşüncə axımını durdurmamız imkansızdır. Sadəcə biz düşüncə axımını, düşüncələrimizi daha doğrusu anlamlandıra bilərik üsulunu bildikdən sonra. Amma onu durdurmaq, dəyişdirmək, ağlımıza yəni düşüncəni bir tutub ki, sən bunu götürürəm, o birisini qoyuram, belə bir mexanizm təbii ki olmadığına görə düşüncələrin axımını durdurmaq yerinə düşüncələri öncə anlamaq. Yəni bugün KDT-nin 3-cü dalğasında metakognitiv adı verilən bir yanaşma var. Bu düşüncə haqqındakı düşüncədir. Yəni məsələn, mənim ağlıma gəlir ki, misal üçün nə olsun, tutaq ki, imtahanım var çox vacib və imtahandan kəsiləcəm düşüncəsini mənə nə düşündürdüyünə baxmaq. Bu düşüncə mənim üçün niyə, əgər narahat edici bir düşüncə olsa, bu niyə məni narahat edən bir düşüncədir? Artıq bu metakognitivdir. Yəni B də, yəni düşüncələr də düşüncələrimiz haqqındakı inancımızdan söhbət gedir, düşüncəmizdən söhbət gedir və biz düşüncələrimizi öncə izləmək, sonra anlamlandırmaq prosesi vardır. KDT-yə ABC deyək ki, yanaşma olaraq ABC strukturu üzərindən gedir, model üzərindən gedir. Öncə bunu biz izah edirik. Bu model anlaşılmadan bir terapidən söhbət gedə bilməz, psixoterapiyadan söhbət gedə bilməz. Çünki bu əsas strukturunu təşkil edir. Yəni bir KDT terapiyanın müraciət edən insana öyrədəcəyimiz ən birinci modeldir, ən əsas modeldir. Ondan sonra artıq bu prosesdə nəyi necə eləyəcəyimiz üzərinə baxırıq. KDT-nin ümumiyyətlə çox belə deyək, son zamanlarda biraz o tərəflərinə baxmaq istəyirəm, onları biraz vurğulamaq istəyirəm. Tənqid olunan müəyyən tərəfləri var. Məsələn ki, biz bayaq sizə
o üçlüdən bəhs etdim, hansının daha öncə gəlir, biz bunu sıralamalıyıqmı, deyilikmi? Tənqid olunan tərəflərindən təbii ki, biri də KDT-nin sadəcə olaraq düşüncələrə fokuslandığı, emosiyaları yox saydığı yönündədir. Əsla bu mifdir tamamilə. Çünki Albert Ellis kognitiv öncə terapiya, sonra kognitiv davranış terapiyası, sonra kognitiv emotiv davranış terapiyası, yəni kognitiv emosional davranış terapiyası modelini inkişaf etdirdi. Burada onu inkişaf etdirməsinin səbəbi emosiyalara vurğu etmək idi. Yəni emosiyaların önəmli olduğunu ifadə etmək idi və KDT terapevtləri emosiyaları zaten əsla gözdən göz ardı edə bilməzlər. Mümkün deyildir, çünki bir insan narahat edən əsl şey nədir? Əslində sizə, yəqin ki, sizin içərinizdə də psixoloji yardım fəaliyyətinə məşğul olanlar var. Bizə müraciət edən insanların ən bariz özlərində müşahidə etdikləri şey nədir? Nə ilə gəlirlər sizə? Cavab verə bilərəm. Bəli, buyurun. Panik atak, fobiyalar. Bunlar pozuntulardır. Yəni gördükləri nə var? Yəni tuta bildikləri özlərini sizə şikayət etdikləri şey nədir? Ən əsas qorxu Emosiyalarından gəlirlər. Bəli. Çünki adlandıra bilməsələr belə tam emosiya nə olduğunu, amma mən pis hiss eləyirəm, yaxşı hiss eləmirəm, ya da istədiyim kimi getmir həyatım, mudum aşağıdır, əhval-ruhiyyəm düşkündür. Əslində, birbaşa konkret emosiyadan danışmasalar da ya da adlandıra bilməsələr də, əsas gördükləri, şikayət etdikləri şey emosiyaların təsiridir. Bizə emosiyalarla gəlir. Biz KDT-də necə emosiyalarla işləməyə bilərik? Yəni, bu mif çox böyük bir miflərdən biri. Çünki düşüncənin yaratdığı emosiya var və emosiyaların üzərində, düşüncələrin üzərində çalışmaq demək, emosiyanı dəyişdirmək üçün. Düşüncə əgər hər hansı bir emosiya yaratmırsa insanda, o düşüncənin nə ehtiyac var dəyişdirilməsinə, deyilmi? Yəni, emosiyaların dəyişməsi üçün düşüncə dəyişimi üzərində durulur. Ona görə də bu ən böyük miflərdən başda gələnlərindən biridir, mif olaraq baxdığımızda. KDT-də əsas olaraq, təbii ki, biz dedik, negativ düşüncələr vardır, pozitiv düşüncələr yoxdur. Bu qəribə səslənir biraz. Rasional düşüncələr vardır, rasional. Biz terapiyada negativ düşüncə anlayışından danışarkən KDT-nin əsas prinsipi negativ düşüncələri pozitivə çevirmək deyil. Bəzən praktikada da müraciət edənlərin ən çox yanlış gözləntilərindən biri də bu olur. Biz pozitiv düşünmək istəyirik, pozitiv yanaşmaq istəyirik. Çünki ətrafda da bilib-bilməyən təəssüf ki, belə bu məlumat ötürülür. Yəni, sanki pozitiv baxmağın insanın bütün problemlərini həll edəcəyi yönündə bir yanaşma ötürülür, qəsdən və ya bilmədən. Amma burada pozitiv düşünmək nə demək? Pozitiv düşünmək sadəcə içi boş, argumenti olmayan, bəzən də həqiqəti yox sayan bir düşüncə tərzidir pozitiv düşünmək. Çünki pozitiv düşünmək nədir? Tutaq ki, birinin hansısa bir, məsələn də ayağı qırılıb və biri ona deyir ki, narahat olma, düzələcək, yəni. Bu pozitiv bir düşüncə tərzidir, okey. Rasional düşünən biri deyir ki, məsələn, ayağına bu mazı 3 dəfə sürtməlisən, yoxsa düzəlməyəcək. Yəni, bu rasional bir düşüncədir. Nə etməsi gərəkdiyini və reallığı faktiki olaraq qəbul etdirən düşüncə tərzidir, rasional düşüncə. Pozitiv düşüncə isə reallığı əks etdirməyə bilər və uzun müddətli olaraq hələ müraciət edənlərin psixoloji problemləri varsa, yaşadıkları narahatlıqları varsa, pozitiv düşüncə tərzi onlara uzun müddətli olaraq əsla effekt verməyəcək. Çünki qısa müddətli olaraq pozitiv düşünmək insanı biraz rahatladıcı bir rolu ola bilər,
uzun müddətli olaraq isə rezultat əldə etməmiz mümkün deyildir. Ona görə KDT-dən danışarkən insanlara pozitiv düşüncəni öyrətməkdən söhbət getmir. Rasional düşünmə, həqiqəti biz kognitiv düşüncə xətaları vardır ki, biz həqiqəti olduğundan dedik ki, fərqli təhrif etmə meyliliyində oluruq da. Bu da düşüncə xətaları, bir neçə dənə düşüncə xətaları formaları var və onlara zamanımız qalsa onlardan da qısa olaraq bəhs edərik. Biz xətalı düşüncə bir şeyi olduğundan daha fərqli cür qavramamamızın səbəbi bizim inanclarımızın o yöndə olmasıdır. Yəni biz öncə uşaqlığımızda 6 yaşımıza qədər məntiqimiz inkişaf eləməyib. Bu mən xüsusən tövsiyə eləyərdim kognitiv inkişafla bağlı Jean Piaget'in kognitiv inkişaf kitabı var, yazdığı sırf Jean Piaget ən çox uşaqlar üzərində bu istiqamətdə uzun illərini verən psixoloqlardan biridir Jean Piaget. Xüsusən də kognitiv davranış terapiyalarının önəmli şəxslərdəndir. Çünki kognitiv inkişafı ən yaxşı araşdıran və açıqlayan elm adamı olub. Mən tövsiyə edərdim bu maraqlananlar KDT ilə öncə bu kognitiv inkişaf məsələlərinə bir baxsınlar. Çox önəmli və dərin bir belə deyək, məlumatları qeyd edib burada. Bizim 6 yaşımıza qədər məntiqimiz inkişaf etməyib və Piaget'ə görə bizim məntiqimizin inkişaf etmədiyi yaş dövründə ən çox bizim yəni irrasional, yəni rasional olmayan, həqiqəti əks etdirməyən düşüncələrimiz də 6 yaşına qədər məntiq filtrimiz olmadığına görə o yaş dövründə çox yaranır və rasional düşüncələrlə yanaşı irrasional düşüncələr də formalaşır. Və biz uşaqlığımızda irrasionalların kökü atılır həmin yaş dövrlərində. Sonraki həyatımızın illərində bu irrasional inanışlarımız negativ həyat təcrübələri ilə möhkəmlənir və bir növ maqnit kimi düşünün. İrrasional bir inanç varsa, həyatımızda baş verən negativ hadisələrə meyllənmə olacaq. Onlardan aldığımız anlamları bu irrasional düşüncənin altına qoymuş olacaq. Bəlkə sizə mən tez-tez verdiyim nümunələrdən biridir. Bunu psixoterapiyalarda da metafor olaraq istifadə edirəm. 6 yaşlı bir uşaq düşünün və bu uşağa ailəsi hər zaman insanların güvənilməz olduğunu aşılayıb. Bu uşaq 1-ci sinifə başlayır, 6 yaşı var və 1-ci sinifdə bu uşağın qələmini oğurluyur sinif yoldaşlarından biri. Sizcə bu uşaq nə düşünər, necə hiss edər və necə davranır? Buyurun. Məncə ilk öncə qorxu hiss edər, çünki onsuz da bu uşaqda, yəni bəlkə də sinif yoldaşı uğurlamayıb, hətta çaşıb götürmüş ola bilər, amma uşaq artıq uğurluyub, üzr istəyirəm, uğurluyub faktik olaraq. Qorxu hiss edər, güvənsizlik olacaq. Yəni hissiyatı budur. Davranışı avtomatik olaraq məncəli uşaqlarda müəllim işləyirəm, ona görə bilirəm, aqressiyalanır. Özdə konkret bir qorxu olacaq. Aqressiv davranış. Qorxu olacaq və bu artıq onun elə bir ki, yəni bir sinif yoldaşı ilə yox, bütün o sosial kollektivlə olan münasibətini pozacaq. Çünki o aqressiya tək bir tərəfli olmayacaq. Hər kəsə qarşı bir növ şübhə hissi olacaq ondan sonra da. Okey. Yəni başqa var mı fikir bilmək istəyən? Buyurun, yəni əl qaldırırsınız sırayla deyin, məncə gözləməyin kim desin. Siz dediyiniz kimi inancı mən nəzərə alsam, bağışlayın, mən Rusiyada yaşayıram, Azərbaycan dili daha yaxşı. Yəni mən elə gəlir ki, birinci nə olar? Mən müdafiəsizəm, bu dünya aldadır və insanlara güvənmək olmaz. 3 dənə vicdan olur. Bəli. Okey. Yəni bəli. Düşünəcək ki, valideynlərim haqlıdır. İnsanlar güvənilməzdir və əslində nə düşünəcək? Çox güman ki, iki ucda davranışlar ola bilər. Ya həddindən artıq qarşı tərəfə aqressiv, yəni qəzəb hiss edib, aqressiv davranıb zərər verə bilər. Düşünəcək ki, onlar haqlıdır. Ya da ki, tamamən tam ziddində duran, uzaqlaşar.
heç bir şey etmədən haqqını da tələb etməyən bir davranış göstərə bilər. İki ucda bir böyük ehtimal davranış göstərəcək burada. Həmin insanlar güvənilməz inancı ilə. İkinci bir uşaq, nümunə üçün ikinci bir uşaq 6 yaşında başqa bir uşaq, o da məktəbə başlayır. Onun belə bir inancı yoxdur ona aşılanan ki, insanlar güvənilməzdir, yoxsa güvəniləndir. Belə bir inanc yoxdur ona aşılamayıblar. Onun da qələmi uğurlanır. Bu uşaq nə düşünür və necə davranır sizcə? Nə hiss edər? Məncə bu uşaqlarda birinci aqressiya yaranar. Çünki uşaqların düşüncələri tam başqadır. Yəni böyük adam kimi düşünə bilməzlər. O da sinif yoldaşlarının oğru olduğunu fikirləşər, kimin götürəcəyini. Amma o uşağa bayaqki valideynlərdən fərqli olaraq əgər valideynlər aşılayarsa, bəlkə ehtiyacı olub, bəlkə götürüb, bəlkə bilmədən olub. Sən onun üzünə vurma, o öz səhvini başa düşsün deyə gələcəkdə bu uşaq üçün elə bir problem yaranmaz. Çünki o hiss eləyər ki, uşaq vaxtı hamının səhv ola bilər. Amma bayaqki uşaq ömür boyu qocalana qədər fikirləşər ki, heç kəsə güvən yoxdur, elə həyatda bütün insanlar belədir. Güvənilməz, oğru və ziyan verici. Bəli. Yəni birinci uşaq nə düşündü? Düşündü ki, hər kəs oğrudur. Yəni hər kəs oğurluq edə bilər düşündü, düzdürmü? Hər kəs oğurluq edə bilər. Birinci, insanlar güvənilməzdir inancı ilə böyümüş uşaq qələmi uğurlandı. Düşündü ki, hər kəs oğurluq edə bilər. Hər kəs oğurluq edə bilərmi sizcə? Sizə soruşuram. Əlbəttə yox. Çünki Əlbəttə ki, xeyr. Təəssüf ki, cavablarınız doğru deyil. Hər kəs oğurluq edə bilər. Lakin hər kəs oğurluq etmir. Yəni, irrasional inanc özünə aid olan tərəfini bir situasiyadan çıxardır və qoyur onun altına özünə uyğun gələn. Bayaq dedim də, elə bilin ki, irrasional düşüncə bir üçbucaqdır. Ətrafda baş verən hadisənin içində üçbucaq varsa, onu alır, içinə oturur, yəni inanc. Və bu da möhkəmlənmiş bir inanca çevrilir. Hər kəs oğurluq edə bilər, edə bilirliyindən gedir söhbət, amma bu tamamən bu tərəfi də doğrudur. Amma ikinci tərəf var bu situasiyada məsələn, hər kəs oğurluq etmir. Yəni birinci uşaq hər kəsin oğurluq edə bilərsə, hər kəsin oğurluq edəcəyini də düşünür. Yəni irrasional inanc belə formalaşır. İkinci uşaq nümunəsində belə inanmayan uşaq nə etmişdi? Çox güman ki, haqqını tələb edər dedik ya da onun qələmini kim oğurlayıbsa, məsələn, Əli oğurlayıbsa, Əlinin sadəcə belə bir hərəkət etdiyini düşünəcək. Hamının oğurluq edə bilər, edə bilməz kimi düşüncələr içərisində girməz böyük ehtimal. Yəni, bu şəkildə formalaşır. Tam olaraq yəqin ki, izah edə bilirəm, fikrim aydın olur. İrrasional inancların formalaşdığı ilə bağlı. Okey, yəqin ki, aydın oldu. İrrasional düşüncələr hər zaman dediyimiz kimi biz həyat təcrübələrini möhkəmləndiririk onları. Bəs nə zaman bu, yəni ancaq psixoloji problemlər yaşayan insanlarda mı irrasional inanclar var? Nə düşünürsünüz? Yəni onlar mı sadəcə belə irrasional inanclara, düşüncələrə sahibdirlər deyən problemlər yaşayırlar? Məsələn, panik pozuntu yaşayırlar, depressiya pozuntusu yaşayırlar. Sadəcə onlarda var bu inanc növü. Nə düşünürsünüz? Məncə Buyurun. Buyurun. Zülfiyə xanım birinci əlini qaldırmışdı. Məncə yox, çünki məsəl üçün, yəni tanıdığım bir insan var ki, onun belə irrasional düşüncəsi yoxdur, amma belə deyək də bir inancı var ki, pul hər şeyi həll edir. Yəni bir nailiyyətə çatmaq üçün pula çatmalıdır, amma konkret olaraq bir inancı yoxdur. Bu uşaq əslində düşünürəm ki, yəni hər kəsin irrasional düşüncəsi var. Sadəcə hər kəs onu ya hiss etmir, ya qəbul etmir. Çünki biraz danışandan sonra fikir verdim ki, nə vaxtsa o çox uşaqkən, yəni 5-6 yaşındaykən, amma ona pulla bağlı xasiyyətini, yəni şəxsiyyətini incidəcək bir sual veriblər və ondan sonra da
o şuuraltı özü qəbul etməsə belə həyatı boyu davam edib ki, yəni uğur istəyirsənsə pulun olmalıdır. Hı -hı. Yəni Təşəkkür edirəm. Var, bəli, doğrudur. Başqa bir fikir bildirmək istəyirəm. Vasif müəllim, biz şuuraltından danışmırıq. Bu arada adlı bir şərh çıxdı. Şuuraltı şeyini gördüm orada. Bugünkü mövzumuz psixanaliz deyil. Bir şey demək istəyirsinizsə, Vasif müəllim, buyurun mikrofonu alın. Okey. Yəqin ki, yoxdur. Başqa nə deyərdiniz? Sual buydu, xatırladım. Hamımızın irrasional inanışları varmı, yoxsa sadəcə psixoloji pozuntular yaşayan insanlardan mı bu inançlar vardır? Bizdə yoxdur, onlar da var yəni. Belə mi? Baxmalıyıq. Məsələn. Fikir bildirmək istəyən var? Səsiniz gəlmir tam olaraq, aydın deyil. Hər kəsdə ola bilər dediniz, okey. Anlaşıldı. Tamam, okey. Bəli, hər kəsdə var, hamımızda var. Sadəcə olaraq irrasional inançların bizim ilkin həyat hadisələri, yəni ola bilsin ki, sarsıdıcı hadisələrlə həyatımızda möhkəmlənməyibsə ya da onlarla əlaqəsi, yəni bugün hamımızın müəyyən qədər dünyaya irrasional baxış bucağımız vardır. Sadəcə olaraq biz əgər psixoloji pozuntu yaşayırıqsa, bu sözümü bitirim, söz verəcəm. Məsələn, qaldırmışdan. Sadəcə bizim irrasional inançlarımızın varlığı bizim həyat funksiyalarımızı, gündəlik həyat funksiyalarımızı pozmursa, emosional modumuzu, vəziyyətimizi aşağı salmırsa, funksional, produktiv həyat tərzini davam etdirə biliriksə, bizdə olan irrasional inançların olsa belə gücü çox-çox azdır. Bu bizim üçün artıq onun üzərində durmağa dəyməz. Amma bəzi insanlarda təəssüf yaşadıkları hadisələr, sarsıdıcı hadisələr ola bilər, gərgin situasiyalar ola bilər. Uşaqlıqda da bunların dediyimiz kimi irrasional kökləri olan inançlar ola bilər və bunlar negativ həyat təcrübələrindən möhkəmlənib daha çox aktivləşdiyi zaman artıq pozuntular meydana gəlir. Yəni KDT-nin kognitiv terapinin, daha doğrusu pozuntulara yanaşma modeli bu təhrif olunmuş irrasional inanışların aktivləşməsi, şiddətlənməsi, yəni həddindən artıq olmasıdır. Zaur, nəsə deyirdin, indi əlavə edə bilərsən. Hocam, biz deyə bilərik, modern zamanda ümumiyyətlə biz irrasional düşüncəyə məcbur qalırıq bir yandan baxsaq. Yəni biraz əsaslandıra bilərsən. Yəni insanlar ətraf mühit çoxalır, ümumiyyətlə sosial şəbəkələrin tələbi, gördüklərimiz, məsuliyyətlər yüklənilir üstümüzə və modern zamanda daha da bu artır keçmiş zamana nisbətən. Bu yəni irrasional düşüncə, yəni modern zaman keçmiş zaman məsələsi deyil, onu da bilirik, amma daha çox indi tələb olunan məcburiyyətdə qaldığımız bir şeymiş kimi gəlir mənə, düzdürmü bu? Okey, belə cavab verim Zaur. Və qlobal irrasional inanc var, subyektiv. Məsələn, qlobal irrasional inanc nə ola bilər? Tutaq ki, deyirəm. Məsələn, biz belə düşünə bilərik ki, dünya get-gedə müharibələrə doğru gedir və nə bilim, qlobal istiləşmələr dünyanı yaxın, nə bilim, 10 ildə məhv edəcək. Məsələn, əlimizdə heç bir sübut olmadan sadəcə öz sezgilərimizə, intuisiyalarımıza əsaslanaq belə bir düşüncə tərzi, qlobal, irrasional bir düşüncəmiz ola bilər. Amma bu düşüncə bizdə hər hansı bir negativ emosiya yaratmırsa, bu subyektiv bir irrasional inanc deyildir. Yəni bizim bəhs etdiyimiz daha çox bu KDT-də bizim uşaqlıqda formalaşdırıb möhkəmləndirdiyimiz hadisələrə subyektiv formada daxilimizdə belə deyə yanaşdığımız irrasional inançlardan söhbət gedir. Qlobal olan,
nə bilim, bizdən xaric olan bir çox şeylər və bizə təsir göstərir və göstərmirmi? Önəmli sual budur. Göstərmir, amma irrasional düşüncəmiz ola bilər, yəni qlobal formada. Buyurun, davam edin. Anladım hocam, çox sağ olun. Yəni buradakı irrasional inanclar, onu qeyd edeyim. Təşəkkürlər, yeri gəlmişsiniz, sual önəmli idi. Yeri gəlmişkən bu hamımızda var dediyimiz irrasional inanışlar, yəni hamımızın hadisələri hər zaman olduğu kimi qəbul edə bilməməyimizlə bağlıdır. Mütləq onun içinə biz təhriflər edirik. Hisslərimiz girir işin içinə, nə bilim, təcrübəmiz girir işin içinə, başqa şeylər girir və biz istər-istəməz müəyyən qədər nələrsə təhrif etmiş oluruq. Yəni bu bizi, mənim dediyim irrasional inanış, məsələn, panik pozuntunu nümunə versəm, bilirsiniz, panik pozuntuda ölüm qorxusunun şiddətlə davam etdiyi, ölüm qorxusu deməyək, daha doğrusu ölüm, öləcəyi düşüncəsinin qorxuya səbəb olduğu bir strukturdur da. Davamlı öləcəyini düşünmək. Öləcəyini düşünmüş olması məsələn. Burada irrasional bir inanç növü katastrofikləşdirmə, yəni fəlakətləşdirmə deyirik. Yəni ölüm hər an ola bilər. Okey, bu doğru. Məsələn, bu irrasional inanış deyil. Amma ölüm bu dəqiqə olacaq. İndi olacaq. Bunu göstərən heç bir şey yoxdur. Ona görə bu fəlakətləşdirmə inancı. Panik pozuntuda irrasional inanc fəlakətləşdirmə, subyektivdir. Yəni bu fəlakətləşdirmə, düzdür, ümumiləşdirmə olur. Yəni dünya haqqında, başqaları haqqında ya da özümüz haqqında inanclarımızdan söhbət gedir burada. Nəticə etibarilə bu irrasional, yəqin ki, irrasional inanclarımızın mahiyyəti anlaşıldı məncə. Bir Sual olan varsa versin. İfadə edeyim. Müəllim, mən sualım var, verə bilərəm. Bəli, buyurun. Mən bilmək istəyirəm ki, kognitiv, üzr istəyirəm, adında səhv dedim. Həmin terapiyanın mənfi və müsbət cəhətləri hansılardır? Deyəsən, bayaq mənfi cəhətlərini dediniz, o ölümlə üz-üzə gəlmək falan. Müsbət cəhətdir. Mən belə bir şey demədim, mənfi tərəflərindən bəhs etmədim. Çünki bayaq anladım. Yəqin siz məsələn internet kəsilib, başqa şey başa düşülüb orada. Mən ola bilər. Kognitiv terapiyanın mənfi tərəflərindən və ya müsbət tərəflərini sadalaya bilərəm nə qədər desəz, mənfi tərəflərindən bəhs etməmişəm. Sadəcə olaraq dedim ki, miflər vardır, onlara gəlməmişəm hələ kognitiv terapiya ilə bağlı. Bəlkə onu eşitmisiniz, yəni müəyyən miflər var kognitiv terapiya ilə bağlı. Amma negativ tərəflərindən bağlı. Negativ tərəflərini mən görmürəm bir KDT terapevt olaraq. Bu biraz təkəbbürlü səslənir, amma mən faktik olaraq deyirəm sizə. Bunu belə subyektiv bir qərar formasında demirəm yəni. Hər terapinin negativ tərəflərindən söhbət gedirsə, bunu hər terapiyə aid edə bilərik. Bu daha çox terapinin strukturundan çox zənnimcə müraciət edənlə terapevtin münasibətinə bağlı olaraq negativ tərəfmi, pozitiv tərəfmi belə qiymətləndirmək mümkün olur. Çünki terapevtik alyans dediyimiz önəmli bir münasibət dinamikası var psixoterapiyalarda. Terapevtik alyans qurulmadığı müddətcə nə edirsiniz, edirsiniz. Yəni, KDT etməyib, profesional şəkildə başqa bir üsuldan istifadə edəsiniz. Alyans yoxdursa, kanal yoxdur deməkdir. Sizin dediyinizi qarşı tərəf eşitmir ya da sizin anlatmaq istədiyinizə qarşı tərəfə getmir. Qarşı tərəfdən alacağınız reaksiya sizin kanalda deyil və siz dolaylı olaraq bir sağaldıcı ya da yaxşılaşdırıcı bir münasibət içərisində deyilsiniz deməkdir terapiyada. Yəni, negativlər başqa səbəblərdən çox, Fatimə. Amma KDT-nin negativ tərəflərindən belə bəhs etməmiz o qədər də tam doğru deyildir. Yəni, bu terapinin var. Miflərdən danışacağıq birazdan. İrrasional inançlar aydın olur yəqin ki, dərin sxemlərdə. Çox sağ olun, müəllim. Buyur. Ümumiyyətlə, kognitiv davranış terapiyasında əsas bu terapiya bəzən mənə müraciət edən bir şəxs vardı bir neçə il əvvəl. Və ilk seanslar hər zaman bütün terapilərdə belədir. Biz məlumat toplayırıq, dinləyirik, anlamağa çalışırıq, nələr yaşayıb, şikayətləri nədir, nə problemləri var. Danışdı və seansın sonunda dedim ki, biz sizinlə
yəni KDT ilə məşğul olacağıq və bu terapiya budur, strukturu budur. Ev tapşırıqlarımız olacaq, belə olacaq, bunlardan istifadə edəcəyik. Bir etiraz eləmədi yəni ilk görüşmə üçün. İkinci görüşməyə gəldiyi zaman başladı yenə yarım qalan, bunları da danışmaq istəyəm, onları danışmadım, bunlar yadımdan çıxdı. Əslində belə şeylər də olub, həyatımda bunlar da olub. Bunları bir danışmağa. Mən dedim ki, bir struktura ehtiyacımız var hal-hazırda. Yəni, mən sizi təbii ki, dinləməyə hazıram. Lakin görürəm ki, daha çox çünki ağlayırdı, üzüntü hissləri vardı, yəni terapi prosesində də. Dedim ki, mən bunları biraz sizi narahat edən məsələlərə qayıtmaq istəyirəm və onların üzərində dursaq daha yaxşı olar. Çünki mənim ixtisaslaşdığım terapi üsulu problemin və ya sizi narahat edən məsələni həll etməyə yönəlikdir. İndiki gündəmlərə fokuslanıb. Ona da bir etiraz etmədi. Mən izah etdim, ABC-dən danışdım. Çünki ilk seanslarda bunu ifadə edirik. Nəsə, növbəti görüşə gəldiyində ev tapşırığını etmədim. Niyə etmədim? Sonra mən əslində danışmaq istəyirəm. Mən dedim ki, yəni siz terapiya sizinlə alınmayacaq. Biz danışan bir terapi, yəni siz sadəcə danışın və mən belə bir proses deyil bu terapiya. Görüşmədə sizi dinləməmin səbəbi də sizi anlamaqdan ibarət idi. Yəni, hər dəfə siz danışın, mən dinləyim. Bu terapiyada bir şey əldə etməmiş gedəcəkdir. Sadəcə qısa müddətli rahatlamadan var. O terapiyini sonlandırdıq. Çünki bizim də sonlandırma hüququmuz var. Sonlandırdıq. Sonra bu şəxs eşidirəm ki, başqa yerlərdə mən danışdım, ancaq mənə həll yolu tapılmadı, heç bir şey alınmadı kimi ifadələr işlər. Belə təəssüf ki, insanlar ilk başda siz KDT ilə məşğulsunuzsa, ümumiyyətlə, strukturu izah etməli. Çünki insanların bir çoxunun bunu doğru düzgün təəssüf ki, bu sahədə olan insanlar belə bir-birindən ayırt edə bilmir ki, KDT nədir, Gestalt nədir, nə bilim, psixoanalitik nədir, nə iş görür, nə eləyir, prinsiplər nədir. Biz bunu vətəndaşdan gözləməyimiz absurd olar ki, tam olaraq anlasın ki, KDT-də bax, gəlməlidir. Burada indi birazdan bəhs eləyəcəm öhdəliklərdən. Bunlardan belə çalışılacaq, ev tapşırıq eləyəcək, bunlar eləyəcək. Başda bu informasiya mütləq şəkildə verilməlidir. Mən KDT terapeutiyəm. Bizim seanslarımız belə keçəcək. Siz ev tapşırıqları eləyəcəksiniz. Siz davamlı olaraq efor sərf etməlisiniz. Yəni, bura gəlməlisiniz, bunları etməlisiniz, bunları eləməliyik, birlikdə çalışmalı. Bunlar başdan ifadə olunduğu zaman ya terapi anlaşması pozulur, ya da ki, terapi davam edir. Yəni, çünki əks halda bu psixoterapiya KDT terapisi olmaz. Yəni. Sadəcə dediyim kimi danışar, dinləyəsiniz, gedər, rahatlayır, amma ortada bir şey yoxdur. Yəni. O da rahatladığı üçün, çünki insanlar məsələn, müraciət edənlər təhqiqat var, belə deyək. Bu bilərək bir seanslıq aparılan təhqiqatlardır. Sadəcə dinləyən terapevtlər var bir tərəfdə. Bir tərəfdə də onlara sadəcə terapiya verən terapeutlərin bir qarşılaşdırılması təhqiqat aparılıb. Hər iki terapistlərdən çıxan müraciət eləyənlərin 90% məmnun qaldığını ifadə edir. Birində terapi gedir, bir tərəfdəki terapevtlər həqiqətən terapi proseduru aparır, digərindəkilər isə sadəcə 4 seansda dinləyir, heç bir şey etmir. Yəni. İki tərəfində müraciət eləyənlər məmnun qaldıqlarını ifadə edir. Bu nə deməkdir? Yəni? Bu demək ki, müraciət edənlər rahatlıq hissləri ilə çoxu, hamısı deyil təbii, maariflənənlər də vardır, terapinin haqqında məlumatlar olan vardır. Çoxu belə düşünürlər, yəni gedim, dinləyim, gedim, danışım daha doğrusu, dinləsin, rahatlayım, daxilimi boşaldım və ya da bir-iki məsləhət alım şəklində düşüncə tərzinə yanaşdı. Ona görə biz onlardan bir gözləntimiz yoxdur zaten. Biz burada profesional bir iş görürsə biz izah edəcəyik. Yəni KDT nədir? Yəni mən də bugün KDT-dən danışıram, çünki mövzumuz budur. Kim nə ilə məşğul olsa onun haqqında təbii ki, prinsiplərini izah edəcək. Əsas olaraq burada nədir? Burada əsas olaraq faydalanmaq üçün KDT terapiyasından bir neçə təməl prinsip var. Bu prinsiplər yerinə yetirilmədiyi təqdirdə bu terapiya üsulundan demək olar ki, faydalanmaq mümkünsüzdür. Birincisi,
Terapiya disiplina tələb edən bir terapiyadır və davamlı olaraq həftədə bir və ya maksimum 2 dəfə olur görüşlər. Terapiya müraciət edən həftədə bir və ya müəyyən olunsa həftədə 2 eyni günlərdə davam etməlidir. Çünki aktiv bir iştirak burada vacibdir. Bu terapinin uğurlu olması üçün terapevtə güvənməsi, suallarını, narahatlıqlarını paylaşması və terapiyada öyrəndiklərini günlük həyatına tətbiq edə bilməsi baxımından da bu disiplin önəmlidir. İkincisi, açıq və həqiqi hədəflərin müəyyən olması. Məsələn, gəlir ki, pasiyent tutaq ki, sizə deyir ki, mən yaxın dostumu itirmişəm və özümü pis hiss edirəm, yəni. Təbii, burada onun gözləntisi nə ola bilər, yəni? Özünü pis hiss eləmir. Təbii ki, dostunun geri qayıtmayacağını bilir. Bəzən yeni başlayan terapevtlərdə də belə bir düşüncə ola bilər ki, onu nə desəm boşdur, mən ona onsuz da o önəmli bir insanı itirib. Ona mən nə deyə bilərəm ki, yüngülləşdirə biləcək narahatlıqlarını kimi bəzi inanclara, yəni terapevtlərin özü də bəzən irrasional, təhrif olunmuş düşüncələrə sahib ola bilər. Həmin şəxs rahatlamaq istəyə bilər və ən dərində, yəni ifadə etmədiyi, dilə gətirmədiyi, ən köklü olan itirilmiş olduğu dostunun olmadığı dünyaya adaptasiya olmaq istəyirəm mesajı ilə gəlmiş ola bilər. Bunu dilə gətirməsə də. Bizim işimiz nə? Yəni onu açıq və net hədəf qoymaq ki, bunu aydınlaşdırmaq. Yəni bir tərəfdən o ki, siz bir itki yaşamısınız, başınız sağ olsun. Bu önəmli bir itki sizə belə təsir göstərir, negativ təsir göstərir. Məndən gözləntiniz nədir? Açıq və həqiqi hədəflər qoymaq üçün davamlı KDT terapevtləri gözləntiləri danışırıq. Məndən gözləntiniz nədir? Bu prosesdən gözləntiniz nədir? Mənə müraciət etmə səbəbiniz nədir? Açıq və həqiqi hədəflər qoymaq əsas önəmli, əlçatan hədəflər qoymaq çox vacibdir. İnsanların çoxu mən xoşbəxt olmaq istəyirəm prinsipi ilə gəlirlər terapiya, amma biz xoşbəxtlik satan bir terapi market store deyilik, yəni. Yaxşı hiss etmək üçün nələr eləyək. Nəticə etibarilə bunu açıq və real hədəfləri müəyyən etmək olaraq prinsiplərdən ikincisi. Terapiyada öyrənmiş öyrəndiklərini həyatlarına tətbiq etmək. KDT terapiyalarında hər zaman ev tapşırıqları vardır. Bu başqa terapiyalarda da vardır, amma KDT-də vaz keçilməz olanlardandır ev tapşırıqları. Çünki KDT terapevtləri biraz həm də demək olar ki, müəllim rolunda çıxış edirlər. Öyrədicidir, düşüncə, hisslər, davranışlar, əlaqələr, niyə baş verdiyi, bunları öyrətdikdən sonra bunların təbii ki, kognitiv və davranış texnikalarını onlara öyrətmək, düşüncə dəyişimi, düşüncəsini sorğulaması, doğru düşüncəni tapması, doğru davranışı ya da işə yarayan, produktiv olan, effektiv olan davranış tətbiq edə bilməsi üçün öyrəndiyi bacarıqları həyatına tətbiq etməlidir. Tətbiq etmədiyi müddətcə bir şeyin işə yarayıb yaramadığını nə o anlaya bilər, nə biz bunu ölçə bilərik. Ona görə terapiyada KDT-nin önəmli xüsusiyyətlərindən, prinsiplərindən daha doğrusu biri də ev tapşırıqlarıdır və günlük həyata bunun tətbiqi də öyrəndiklərini. Sonra səbir gəlir. Biraz səbir bizdə daha çox üzərində durmamız gerəkən önəmli anlayışlardandır. Hər kəs ilk görüşmədən sonra çoxu sehirli bir çubuq gözləntisi içərisindədirlər. Gəldim, danışdım, 2 məsləhət ver, hər şey düzəlsin, təəssüf ki, baxış bucağı içərisində ola bilərlər, prizmasında ola bilərlər. Bu vəziyyətlərdə də biz terapiyanı ona görə başdan qeyd etməmiz lazım. KDT terapisi ediriksə ki, bu proses belədir, belə davam edəcək, prinsiplər bulan, düz istəyirəm. Və təbii olaraq səbir bu mövzuda terapiyada öyrəndiklərini yavaş-yavaş tətbiq eləyə nəticəyə nail olacağını vurğulayırıq. Çünki öyrənilən bir bacarığı dərhal tətbiq edib işə yaramaya bilər. Yeni bir şey öyrənir terapiya prosesində
Ona görə səbir burada deməliyik. Yəni bizim ortalama olaraq bugün KDT terapiyalarının ortalama seansları 12-14 seanslıq prosedurdur. Minimum və ortalama budur. Biz 3-cü seansda müraciət edən deyir ki, məsələn siz misal üçün bu davranış öyrəndim, məruz məsələn üzərindən getmək tutaq ki, ya da təxirə salma kimi bəzi davranış texnikaları var KDT-də. Məsələn bunu elədim, amma heç bir şey dəyişmədi, yenə narahatam. Bunu 3-cü seansda ifadə edir. Yəni onlara belə bir ifadə işlədirəm. Nə gözləyirdiniz tam olaraq? Yəni təxirə salmanı tutaq ki, bu davranışı eləyərək çox yaxşı hiss edib problemin ortadan qalxmasını mı gözləyirdiniz? Böyük ehtimal onu gözləyib. Dedim, əgər bu belə olsaydı, mən sizə deyərdim, gələn artıq bunu eləyirsiniz və gələn görüşməmizə ehtiyac yoxdur, hər şey düzələcək. Yəni bu çox dərhal işə yarasaydı, belə bu cür ifadə edərdim. Amma bunu təbii ki, təəssüf ki, biz biraz zamana ehtiyacımız var. Yəni yeni bir şey öyrənirsiniz. Ona görə də biraz bunu tətbiq etməyimiz vacibdir. Terapiya xaricindəki digər fəaliyyətlərə diqqət etməlidir. Diqqət etmə, bu nədir? Sadəcə terapiya prosesində deyil. Öyrəndiyi hər şey günlük həyatında tətbiq etməz. KDT terapevtləri də, KDT-yə müraciət edən bu terapiyadan keçənlər də öyrəndiyi bütün bacarıqları günlük həyatında tətbiq etdiyi müddətcə sağalma və yaxşılaşma mümkündür. Yoxsa gedib ancaq həftədə bir filan hansısa spesifik sahədə tətbiq etməyi öyrəndiyi bir bacarığı bu işə yaraya bilər. Çünki öz-özünə bu işi çox ciddiyə alıb bir zaman ayırmaq önəmlidir. Ev tapşırıqları bir şey, yeni bir şey. Yəni dil öyrənəndə necə ki insanlar dil öyrənəndə kursa gedir, nə bilim sözləri öyrənir, sonra lüğəti öyrənir və s. Cümlə qurmağı öyrənir. Gəlir evdə məşğul olur 1 saat yarım. Psixoterapiyanın KDT terapiyasında da belədir. Yəni zaman ayırmaq vacibdir burada. Bura qədər varmı bir soruşmaq istədiyiniz ya da anlaşılmayan bir şey? Mən belə ümumi gedirəm daha çox çünki bəzi əsas şeylər açıqlığa qovuşsun. Ondan sonra deyirəm daha çox spesifik danışarıq. Buyurun, bir sual vermək istəyən var herhalde. Axşamınız xeyir olsun. Mənim bir sualım vardı. Hər bir şəxs koqnitiv davranış terapiyasına müraciət edə bilərmi? Yoxsa bu... Çox üzr istəyirəm, səsiniz çox yavaş gəlir, mən eşidə bilmədim. Hər bir şəxs koqnitiv davranış terapiyasına müraciət edə bilərmi? Yoxsa Bəli. şəxs psixoloji vəziyyəti nəzərə almaq var? Kimlər müraciət edə bilməz? Əqli qüsurlu olanlar, davranış terapiyası, əqli qüsurlu olanlar, yəni IQ səviyyələri mental retardation, yəni çox aşağı səviyyədə olanlar, qüsurlu olanlar daha çox terapidən söhbət gedir. Davranış terapisi başqadır. Bu kognitiv davranış terapisindən danışıram. Yəni atipik uşaqlara tətbiq olunan davranış terapiyaları var. O başqa bir şey, davranış dəyişikliyi ilə bağlı olan strukturdur. Burada kognitiv davranış terapisinə əqli qüsurlu olanlar, psixotik vəziyyətdə olanlar, onlarda çox zərər vermə və ümumiyyətlə adekvatlıqlarını itirdiyi bir prosesdir. Psixotik vəziyyətdə olanlar müraciət edə bilməzlər. KDT onlarda tətbiq oluna bilməz. Maddənin və alkoholun təsiri altında terapiyaya gələnlər, onları qəbul edib terapiyaya gələn. Bu başqa terapiyalarda da belədir, çox güman ki. Həddindən artıq maddə istifadəsi 3-cü səviyyədə olan insanlar, maddə istifadəsi və ya alkoqolizm asılları olanlar, 3-cü səviyyədə olanlar daha çox KDT onlarla tətbiq oluna bilməz, tətbiq olunmamalıdır. Bir müddət sonra, təbii zamanla asılılıqlardan söhbət gedir bir müddət sonra. Sonra həddindən artıq təşviş pozuntusunun çox generalizə olmuş təşvişin çox şiddətli forması vardır. Bir yerdə agitasiyaların olduğu, bir yerdə dura bilməmək davranışları olan şəxslər ilkin etapda dərman dəstəyi ala bilərlər, sonradan qatla bilərlər və təbii ki, terapevtlə işbirliyi etməyən, hər kəs etmək istəməyən, etməyən
hər kəs KDT-yə uyğun deyildir. Terapinin uzun müddətli deyək ki, bir məsəl üçün ciddi xroniki problemləri olanlar davam edə bilməz. Ciddi xronik problemlər nədir? Məsələn, davamlı deyək ki, epileptik tutmaları olan biri varsa, KDT üçün, ümumiyyətlə terapiya üçün də uyğun olmaz. Yəqin nəinki KDT. Çünki davamlı bir şeydə konsentrasiya problemləri olacaq. Əsas bunlar. Sualınızı əhatə elədi yəqin. Başqa sual vermək istəyən var mı? Kamil müəllim, sizə təbriklər və təşəkkürlər gəlir. Mən də onları sağ alt küncdə oxuyuram. Mən də qatılıram. Sual zənn etdim, amma vaxtım sizə gələn təşəkkürlərdir. Siz də yəqin görürsünüz. Bəli? Bəli. Mən təşəkkür edirəm təbii ki. Necə eləyək mənim? Biraz da var ya danışacaqlarım. Onlardan sonra mı ümumi sual cavaba keçək? Yəni biraz interaktiv olmasını etməyə çalışdım. Təbii ki, bilməm. Okey. Mənə dolaylı olaraq mənə sual verilməyib deyirsiniz, anladım. Qısa olaraq fərqlərinə toxunum son olaraq KDT-nin digər terapiyalardan. Bəli. Bəli, buyurun. Konsultasiya götürmək dediniz, yardım almaq mı? Yardım prosesini almaq mı? Əlbəttə, heç problem yox. Okey. Olar, olar. Heç bir problem yoxdur. Okey, davam eləyək. Deyəsən, Sahil müəllimdir. Sahil müəllim yenidən sizə təşəkkürlərini bildirdi. Biz davam eləyək o zaman. Digər KDT-nin digər terapiyalardan fərqlərinə baxsaq, bir neçə fərqi var əsas ümumi olaraq. Miflərdən biri də budur ki, KDT keçmişlə maraqlanmır. Xeyr, əsla bu mümkün deyil. Çünki biz şəxslərin keçmişdə də nələr yaşadıqlarını soruşuruq ona görə ki, ilkin o irrasional fikirləri formalaşdıran və möhkəmləndirən hadisələrin nələr olduğunu anlamağımız lazımdır. Ona görə biz şəxsin KDT terapiyasında bir dəqiqə sən keçmişdən danışma, bugünə gəl, elə bir şey yoxdur yəni. Yanaşmamız yoxdur yəni. Hər şeyini danışır, keçmişindən də danışır. Bizim üçün hətta keçmişə yönəlik də suallar var. Uşaqlıq dövrün harda keçdi, yeniyetməliyi neynədin, məktəb dövrü necə idi? Yəni bunları təbii olaraq biz keçmişdə qalmırıq. Orada nələrsə dəyişdirməyə çalışmırıq, ya da orada müdaxilələr etmirik, amma orada yaşanılan hər şey haqqında biz informasiyanı toplayırıq. Sadəcə indi və burada prinsipi ilə KDT davam edir. Keçmişə dönmürük. Keçmişdə yaşanılanların bugünə təsir üzərində davam edir. Çünki KDT-nin əsas yanaşması da budur. Biz hər nə qədər keçmişdə inanclarımız formalaşmış olsa da, bu inanclara, irrasional inanclara sahib olmuş olsaq da, bugünkü narahatlıqlarımızın səbəbi o inanclarımızı davam etdirən şeylərdir. Yəni, indi və burada. Biz bugün narahatıqsa, demək ki, bizim formalaşan inancımız, keçmişdə formalaşan inanclarımızı
bu gün də dəstəkləyən şeylər tapmışıq. Və onlar nələrdir? Bu gün baxmalıyıq onlara. Konkret onların həlli üçün bu gün üzərində durur. Düşüncə və davranışları hədəf alırıq əsas olaraq və şəxsin kognitiv düşüncə problemləri necə mübarizə apara bilər, bunu öyrədirik. Yəni dənizdə dalğanı durdurmaq mümkün deyil də, amma onunla sörf etmək mümkündür. Yəni nəticə etibarilə yağışdan qorunmaq mümkün deyil, amma yağışın durmasını daha doğrusu durdurmaq mümkün deyil, amma yağışdan qorunmaq mümkündür. Zontiklə, çətirlə. Belə bir prinsipdir. Yəni nəticə etibarilə biz problemlərin şəxslər nə düşündürdüyünü ya da negativlərin şəxslərə nəyə inandırdığını, hansı cür təsir göstərdiyini azaltmaq və ortadan qaldırmaq üçün yanaşmadır. Bu konkret indi və burada prinsipi ilə davam edir. Bir çox terapilərdə bu var. Bir çox hallarda müəyyən hədəflərə və müalicə planına ya da yaxşılaşma planına söykənən qısa müddətli bir terapiyadır. Digər terapiyalardan fərqli olaraq KDT strukturlaşdırılmış bir terapiyadır. 12-14 seans dedim. Yəni bəzi şəxsiyyət pozuntuları ilə ya da digər bəzi bipolyar kimi ağır kognitiv pozuntular ya da mut pozuntuları ilə uzun müddət çəkə bilər bu, 1 il və ya 1 ildən daha çox. Amma 98% hallarda 12 və ya 14 seanslıq bir prosesi əhatə edir. Qısa müddətlidir. Müraciət edənlərin aktiv iştirakını vacib qılır bu terapiya. Mütləq aktiv olmalıdırlar və ev tapşırıqlarına tabi tutulurlar. Ev tapşırıqları etməlidirlər. Digər terapiya üsullarına şəxsdən daha az aktiv bir rol, digər terapiyalara baxdığımızda müraciət edənlərin biraz daha az aktiv rol almasına icazə verilir, amma kognitiv terapiyalarda, KDT-də icazə verilmiş. Elmi bir təməli olan terapiyadır. Bilirik zaten məqalələrlə bugün digərlərindən fərq odur ki, davamlı KDT-nin tətbiq sahəsi üzrə tədqiqatlar aparılır. Nəticə etibarilə bir neçə nə qədər digər terapilərdən bu şəkildə özünə məxsus hər terapiyada olduğu kimi fərqləri olmuş olsa da bir neçə də mif var əsas KDT ilə bağlı. KDT-dəki miflər ümumiyyətlə anlayıb anlamadan da bir çoxsunun sahib olduğu, sağda solda qulaqdan dolma ifadə etdikləri miflərdir bunlar, inandıqları. Biri budur ki, bayaq da başda qeyd elədim. KDT nə hiss etdiyinizə fokuslanmaz. Əksinə, insanın təbiəti gərəyi, yəni hər hansı bir hadisə yaşadığı zaman fərqli emosiyalar yaşayan bir varlıqdır. Və insan emosiyalar yaşayan bir varlıq olduğu halda KDT-yə müraciət eləyirsə və bayaq dedim sizə, insanlar bizə nə ilə gəlir? Emosiyalarla, emosiyalar ortadadır. KDT bunlara necə göz ardı edə bilər? Yəni, kökündən bir mif və tərs bir düşüncə. Digər isə burada kognitiv terapilərdə daha çox tək məqsəd şəxsin düşüncələrini dəyişdirməkdir deyilir. Xeyr, düşüncələrini, emosiyalarını və davranışlarını dəyişdirməkdir. 3 dənə istiqamətdədir KDT terapiyaları. Düşüncə, emosiya və davranışların dəyişilməsidir. Yəni, və müsbət tərəfdən hadisələrə baxmaq deyil, təhrif etmədən, dəyişdirmədən həqiqəti olduğu kimi baxmalarını təmin etməkdən ibarətdir, yəni KDT. Bu terapiyada nə hiss etdiyimizə fokuslanırıq, nə düşündüyümüzə daha çox fokuslanmış ola bilərik, amma nə hiss etdiyimizə də fokuslanırıq, necə davrandığımıza da. Yəni, niyə? Çünki kognitiv davranış tərəfində, kognitiv bir də davranış tərəfində. İki tərəfdə daha çox fokuslanma vardır, amma bütün bunlar emosiyaların dəyişdirilməsi üçündür. Yəni mən su içirəm, susuzluğumu yatızdırmaq üçün. Amma mən faktiki görünən nədir? Stəkanla məşğulam, yəni su içirəm. Amma başqa bir şeyə xidmət edir də bu. Düşüncə dəyişimi də, davranış dəyişimi də emosiyaların
aradan qaldırılması və ya negativlərin dəyişdirilməsi ilə bağlıdır. Burada qədər də yəqin ki, okeydir. Sonra KDT sadəcə simptomları keçici olaraq ortadan qaldırır. Dərin problemləri həll etmir. Əsla, xeyr. Dərin inanclardan bəhs etdim ki, bu inancların üzərində durulur. Xüsusilə IBT-də, rasional emotiv davranış terapiyasında dərin sxemlər üzərində durulur. Dərin sxemlər müzakirə olunur. Keçici simptomları yüngülləşdirmək KDT-nin əsas məqsədi deyildir. Məqsədlərindən biri odur. Müraciət edənlər çox şiddətli simptomlar yaşayırsa onları azaldırır. Nəfəs hərəkətləri var, relaksasiya hərəkətləri deyilir bunlara, fiziki hərəkətlərdir. Bunları eləyərək yüngülləşdirməyə xidmət edir, amma əsas məqsəd bu deyil, məqsədlərdən biridir sadəcə. Əsas məqsəd hər müraciət edənin özünün terapevti olmasını təmin etməkdir. Yəni sadəcə olaraq biz əslində irrasional inanclara toxunaraq problemin kökündən həll etməyin tərəfdarı olan bir terapidir. Yəni sadəcə yüngülləşdirməklə qalmaz simptomlar. KDT qısa müddətlidir və problemlərin qısa müddətli olması problemlərin kökünə enməməsi mənasına gəlmir. Yəni. Biz problemlərin çox da kökünə enmirik. Yəni dediyim kimi bayaq nə mənada? Yəni keçmişə dönük olaraq gedib orada hadisələri təfərrüatı ilə danışmırıq. Buna inanırıq çünki KDT terapevtləri buna inanır. Keçmişdə baş verən hər nə yaşanılan neqativ hadisə hər nə olursa olsun, o bir inanc formalaşmasında rol oynaya bilər. Amma bugün şəxs bu inanc yaranıb 10 yaşında, bugün şəxs 55 yaşındadır. 55 yaşında da o uşaqlıqda formalaşan və ya möhkəmlənən bir inancını daşıyırsa, hələ də bu inanc yox olmayıb, çürüməyibsə, ortadan qalxmayıbsa, bugün o inancını dəstəkləyən və möhkəmləndirən nələrsə var. Bugün ona inanır yəni. Bugün bu inancının üzərində durulmalıdır. Okay. Bu miflərlə bağlı, əsas miflər biri bunlar. Ümumi olaraq bunlara baxdıq. İndi mən ümumiyyətlə KDT ilə bağlı çoxdur. Nəzərə alsaq ki, webinar formatında da KDT ilə bağlı problemlər zamanı KDT başlığı altında danışdıq. Ümumi olaraq istədim ki, biraz daha aydın olsun danışdığımız mövzular. Çünki çox şaxəli bir terapiya üsuludur. Nəzərə alsaq ki, saat yarıma ya da bir saata bunu tamamen sığdırmamız mümkün olmayacaq, amma bunları ağlıma gəldikcə vurğulamağa çalışdım. İndi isə sual-cavaba keçə bilərik. Kamil mənim necə məsləhət görürsünüz, nə deyirsiniz, təklifiniz nədir? Onu eləyək. Öncə Kamil müəllimin sualına cavab verək məncə. Xudayardi bəyə çox təşəkkür edirəm. Yəni az-çox koqnitiv haqqında Piaget nəzəriyyəsini demişdir, onu öyrənmişdim. Kamil müəllim bilir, çox aktiv iştirak etməyə çalışıram. Həqiqətən çox maraqlı təlim oldu. Sizə çox təşəkkür edirəm. Və mənim üçün sizin təlimin faydası ondan ibarət oldu ki, bildiyim şeylərdə daha əmin olub, yəni özümdəki irrasional düşüncələrimi dəyişdirdim. Bayaq ölüm qorxusu dedim, mən onu çox yaxşı yaşamışam, çünki irrasional düşüncə olaraq ən yaxın insanımı hamamda itirmişdim. Ondan sonra da elə oldu ki, 8-ci sinifdəydim o vaxt. Ondan sonra elə oldu ki, təsəvvür edin ki, 5-6 il boyunca
Mən hər çimməyə getməkdən qorxurdum. Və bir gün sadəcə o kognitiv nəzəriyyəni açıb artıq universitet vaxtı oxuduqdan sonra universitetdəki psixoloqla onu işləyib, o gündən sonra əmin oldum ki, yəni sizin dediyiniz kimi birinci düşüncə, sonra emosiya. Düşüncəmiz və emosiyamız o qədər çox bağlıdır ki, yəni mənim o müəllim emosiyamı, o qorxunu keçirtdi ki, bacın ölübsə sən ölməyəcəksən. Təsəvvür edin ki, yəni 5 il boyunca bir insan hamamda maksimum 10-15 dəqiqə qala bilirdi. O qədər qorxurdum, boğulurdum, panik atak keçirdirdim. Hətta çimmək belə istəmirdim, o həddə qorxurdum. Aynen. Teşekkürler. Bölüştüğünüz için, bizimle özel şeylerde bölüştünüz. Teşekkürünüz için de sağ olun. Buyurun, devam edeyim. Salam, çox sağ olun, çox gözəl, çox, yəni dövrümüzün əsas problemini müzakirə edirik. Çox sağ olun. Mənə elə gəlir ki, bunun davamı olsa çox gözəl olar. Mən özüm uşaq həkimiyəm. Sadəcə mənim aləmdə və çevrəmdə olan insanlara, yəni psixoloji dəstək yox, sadəcə başa düşməyim üçün mənim üçün çox önəmlidir. Çox dərin bilməsəm də, ümumiyyətlə çox məlumatım yoxdur, amma sizdən həqiqətən, yəni mənə lazım olan bəzi çox cüzi də olsa bilirəm ki, o dəryada bir damcı kimi bir məlumat ala bildim. Çünki hədsiz dərəcə böyük bir mövzudur bu. Sadəcə belə bir mənə aydın olmayan bir məsələ var. Onu tam başa düşə bilmirəm. Buyurun. Bu məruz qoyma psixoloji halda bunu tam necə məsələmdə özüm üçün istəyirəm. Necə edə bilərəm? Məsələn, özümə və yaxud da ki, yaxınım, evimdə olan bir insana mən ona necə məsələn kömək edə Özür istəyirəm, başda nə dediniz, onu eşitmədim. Məruz qoyma, məruz buraxma. Məruz buraxmalı. Onu necə edə bilərəm? Onu məsələn oxusam da və yaxud da ki, tam dərk edə bilmirəm mənim. Yəni sizdən ala bilərəm, mən necə onu eləyə bilərəm? Məsələn, tutaq ki, uşağın 10 yaşı və yaxud da 15 yaşı vardı. Burada da məsələn xanımın vurğuladığı kimi ölüm qorxusu var. Amma hər hansı bir ölüm hadisəsini görməyibdir. Bunda məsələn və yaxud da ki, hər hansı çoxlu informasiyaları var və o informasiyaları yenə bilmir. Məsələn, qorxusu, hədsiz dərəcədə qorxusu var. Onları necə yenə bilərik məsələn bu şəraitdə? Çox sağ olun. Sağ olun buydu. Təşəkkür edirəm. Buyurun. KDT terapisi almışsınız mı? Təlim olaraq keçmişsiniz? Xeyr. Mən nutrisiologiya sahəsində oxuyuram, işləyirəm. Nutrisiologiya, dietologiya, uşaq sahəsində və böyüklərdə. Amma sadəcə bu mənim özüm üçün maraqlı olan bir sahədir. Yəni özümün biliklərimi artırmaq istəyirəm. Yəni mən psixoloq və ya psixologiya sahəsində ümumiyyətlə işləmək nəzərində deyiləm. Sadəcə özüm üçün bu mənə maraqlıdır. Aydındır. Təşəkkürlər sualınız üçün. Ümumiyyətlə məruz buraxmanın prinsipi ən az narahat edəndən ən çox narahat edənə doğru düşüncələrini öncə danışdıqdan sonra, yəni məsələn birinin ki, psixik fobiyası var. Öncə bu psixik fobiyasındakı düşüncələri, ona verdiyi anlam, irrasional fikirlər, bunlar danışıldıqdan sonra davranışa keçilir. Yavaş-yavaş psixik parçalara ayrılır. Ən çox qorxulan yeri nədir? Ən az qorxduğu tərəfi nədir? Hansı psixiklər sonra? Bunlar kateqoriyalara ayrılaraq ən az qorxduğu tərəfinə bir terapevtin müşayiəti altında. Təəssüf ki, siz məruz buraxmanı şəxs öz-özünə etdiyi zaman bu müəyyən fəsadlar törədə bilər. Birdən-birə nəyəsə üstünə atlaya bilər. O daha da qorxusunu möhkəmləndirə bilər ya da bu prosesi dinamik olaraq asta-asta bilməyən bir profesional da bunu eləməyə çalışanda təkrar burada. Çünki biz nəyin üzərinə aparmaq istəyirik tam olaraq, nəyə məruz buraxmaq istəyirik, o tam doğru anlaşılmalıdır, kateqoriyalara bölünməlidir. Yəni qorxunun özü də, məsələn, biri psixikdən qorxur, kimsə ölümdən qorxur. Okey, bunlar parçalara ayrılır, bunlar anlamlandırılmalıdır. İrrasional inanç tapılmalıdır. Ondan sonra, yəni ona görə soruşdum, siz KDT terapisi almışsınız mı?
Təəssüf ki, bunu özümüz, öz yaxınlarımıza, yəni terapevt deyilsə əgər, KDT ilə məşğul deyilsə ya da terapevt olaraq çalışmamışıqsa, təcrübə və bilik yoxdursa, təəssüf ki, bunu eləmək məruz buraxma bir müalicə bir prosesdir. Yəni. Bunu öz-özümüzə və ya başqa birini eləməyimiz negativ təsir bağışlaya bilər. O səbəbdən təəssüf ki, burada sizin məruz buraxma ilə bağlı eləyəcəyiniz bir şey çox yoxdur. Yəni, professional yardım. Yox, o məsələn psixoloqun işinə girmək kimi nəzərdə tutmağınızı istəməzdim. Sadəcə məsələn evdə uşağın informasiyası çoxdur. Hədsiz dərəcədə IQ yüksəkdir, informasiya bolluğundan yaşayır və bu hər dəfə özünü məsələn də gəlib özünü inandırmağa nəyisə çalışdığı halda, yəni bu proseslərdə başa düşə bilmirəm ki, məsələn, mən onu məsələn də necə dəstəkləyə bilərəm və yaxud da psixoterapiya alsaq belə hər hansı bir hadisədə, yəni təqribi deyirəm də, yəni o prinsip mənə çatmır ki, məruz qoymanı necə eləyə bilirik? Yəni mən özüm üçün məsələn başa düşməyə çalışıram ki, bu indi siz vurğuladınız 40-da ən azdan daha çoxa gedirik. Məsələn, hər hansı bir sualla, eyni sualla paftor müraciət olunsa, gəlinsə ki, bu necə oldu, bu necə oldu, orada mən necə reaksiya verə bilərəm situasiyaya? Məsələn, pişikdən qorxuram, izah olunur ki, bu pişik qorxulu bir şey deyil, sənə heç bir təsiri olmaz filan verməkə. Amma bunu hansı bir etapda mən saxlaya bilərəm? Və yaxud da ki, artıq cavab verməsəm və yaxud da ki, daha bir dərin formada izah eləməliyəm. Neçə yaşı var övladınızın? Məsələn 10 yaş, yəni uşaq bir yaş götürsək də 10 yaş nəzərdə saxlasaq. 10 yaşda, yəni spesifik bir hadisədir, nümunədir bu, yoxsa ümumi soruşursunuz? Ümumi soruşuram. Yəni ölüm qorxusu olanlara necə cavab verilməlidir? Bəli, ölüm qorxusu və yaxud da ki, bu məsələn pişik simasında məsələn pişikdən qorxusu var, ölümdən qorxusu var və yaxud da ki, harasa gecikmədən qorxusu ola bilər situasiyada. Tamam. Məqsədiniz nədir burada? Onu da bir öyrənə bilərəm. 2 uşaq anasıyam. Sadəcə məsələn psixoloqa gedirik, psixoterapiya falan biz özümüz alaraq. Yəni biz hər zaman yəni özüm həkim olduğum üçün yəni bunu uşaqlarım üçün maksimal dərəcədə təmin etməyə çalışıram. Amma məsələn özümün bu barədə məlumatlı olmağımı istəyirəm ki, yəni bu psixoloqa gedəndə artıq uşağımın hər hansı bir davranışının dəyişildiyini və yaxud da ki, hər hansı bir terapiyanın hansı bir etapda olduğunu və yaxud da necə getdiyini bilmək üçün. Yəni bu baxımdan mən maariflənmək istəyirəm bu sahədə. Aydındır. KDT terapiyası mı alırsınız siz? Terapevt çünki məlumatlandırmalıdır normalda. Necə? Üzr istəyirəm. KDT, kognitiv davranış terapisi mi alırsınız? Bir dəfə almışıq, amma tam belə mənə bir qeyri-müəyyənlik qaldığı üçün mən terapiyanı dayandırmaq məcburiyyətində olmuşuq. Və onun üçün mənə maraqlıdır ki, bu terapiyanın tam etapları, məsələn, o proseslərdə necə olmalıdır ki, yəni bu tam aydın olmayan bir situasiyalar mənə gətirdi, çıxartdı o baxımdan. Yeniyetmələr və uşaqlarla cavab verim sualınıza başqa bir yöndə irəliləyir. Daha çox onların valideynlərinə əməkdaşlıq edir terapevtlər. Onların tutaq ki, hər hansı bir şeydən qorxusu varsa, valideyn də ona verilən ev tapşırıqlarında valideyn də aktiv olaraq iştirak edir. Məruz buraxma olsun, başqa bir çalışma olsun, sizi də oraya əlavə eləməlidir. Yəni KDT terapevti yetişkin adamlarla, böyük adamlarla KDT terapisində isə valideynlər və ya başqa insanlar əgər şəxs istəyərsə ona dəstək verməsi üçün əlavə oluna bilər ev tapşırıqlarında. Qeydlər aparma, ümumiyyətlə ev tapşırıqların mahiyyətini deyim, bəlkə onlardan mən sualınızı tam belə başa düşürəm ki, nələr izlənilirdi, ev tapşırığında nələr olur. Qeydlər aparma var, davranışlar sınama var, yeni öyrənilən davranışları. Yeni bacarıqların tətbiqi var, məsələn, düşüncə ilə bağlı, davranışı ilə bağlı. Ümumi olaraq bu ev tapşırıqları bəzən ola bilər fəaliyyətlər etmək, evdən kənar, evdə ailə üzvləri ilə və ya başqaları ilə kimi ev tapşırıqları ilə də dəstəklənə bilər, bu kimi ev tapşırıqları da ola bilər. Sualınızı bilmirəm nə dərəcədə cavablandıra bildim. Bunu mu soruşurdunuz tam olaraq? Bəli. Çox sağ olun. Buyurun. Başqa yazanlar var deyəsən, nəsə sualınızı verə bilərsiniz.
CBT-yə yəni psixiatrlarla KDT terapevti və ya psixoterapevtlə psixiatrlar ikisi zaten bir arada getdiyi zaman hər zaman göstərilən rezultat daha yüksəkdir. Dediyim kimi antidepressantlar içilirsə zaten terapi aparılmalıdır. İçilirsə mütləq terapi də aparılmalıdır. Terapiya yan əlavə göstəriş deyil, əsas göstərişdir. Əlbəttə, ikisi paralel getməsi daha önəmli. Buyurun. Salam aleyküm. Mən Xudaverdi doktorun pasiyenti olmuşam. Çox minnətdaram ona, çox kömək eləmişdi mənə problemimlə bağlı. Mən bir sualım var, özümlə bağlıdır. Mən problem keçirdirəm. Üzrsən, həmişə gecə vaxtı yatanda hələ bilirəm ki, üstümə nəsə cumacaq, nəsə olacaq, nəsə katastrofa olacaq, nə bilim, çox narahatam. Gün aşırı, yəni gün orta vaxtı, axşama tərəf elə bir problemlərim olmur. Amma ki, axşam bilərəm ki, o olmasın. Zivə xanım, olar ki, bu görüşmədən sonra bir əlaqə keçərsiniz bu mövzuda sizə spesifik cavablandıraram. Olar. Söz olaraq. Tamam, teşekkür ederim. Minnətdaram. Teşekkürlər. Ne oldu, sağ olun. Buyurun, suallarınızı. Salam. Tamam, buyurun. Salam, axşamınız xeyir. Kamil bəy və Xudaverdi bəyə çox təşəkkürümü bildirirəm öncəliklə bizə bu şansı yaratdığına görə. Mən özüm haqqında bir sual vermək istəyirəm. Psixologiya tələbəsi deyiləm, ancaq psixologiya həm mənim üçün maraqlıdır, həm də məndə ölüm qorxusu var və düşünürəm ki, bu sadəcə düşüncəmdə formalaşır. Məsələn, ilk ölüm qorxusu məndə liftdə yarandı. Liftdə minməyə qorxuram. Daha sonra bir gün metroda ürəyim getmişdi. Ondan sonra artıq bir müddətdir ki, mən metroya minə bilmirəm. Və nəinki bu sadəcə metroda, avtobus, digər nəqliyyat vasitələrindən istifadə edəndə də qorxuram. Evdə belə təşviş halında oluram. Və bilirəm ki, bu sadəcə məndə bir, necə deyim, psixoloji pozuntudur. Və valideynim harasa gedəndə tez zəngiyib, tez-tez soruşuram. Yaxşısan, qəza yoxdur. Düşünürəm ki, bu bir qəzaya yönəlikdir. Ancaq bir qəza yaşamamışam. Sadəcə metroda bir dəfə ürəyim gedib. O da qızdırma ilə bağlı olmuşdu, təəssüf ki. Ondan sonra hər günüm belə stresli keçir. Mən Xudaverdi bəyə yazmışdım. Təəssüf ki, ondan seans götürə bilmədim. Ancaq yəni buna görə mənə bir köməklik göstərə bilərsiniz. Yəni xırda bir məsləhət, belə deyim. Ancaq götürməyə çalışacağam iləri zamanda. Təbii ki, düşünürəm ki, bu böyük bir problemdir. Nə vaxt başladı bu və təməl olaraq necə başladı? Qısa bir məlumat verə bilərsiniz? Yəni özəl deyilsə. Təbii ki, bir il öncə imtahandan gəlirdim yanvar ayında. O şey olmuşdu və bunun qızdırması olub. Həkimlər də deyir ki, qızdırmadan olub. Həm də metro idi, istilikdən olub. Bundan sonra artıq təəssüf ki, metroya minə bilmirəm. Çünki elə bilirəm ki, minsəm yenə nəsə olacaq. Sadəcə metroya qarşı mı qorxunuz? Üzr istəyirəm, bölürəm. Elə onu demək istəyirdim. Və düşünürəm ki, bu əgər sadəcə metroya qarşı olsa, avtobusa minəndə niyə özümü pis hiss edirəm? Hər dəfə test-test, hətta müəyyən 3 ay dövründə mən tamam dəhşətli bir şəkildə idi. Evdə belə düşünürdüm ki, yataqdan dursam üzürlü sayın. Mənə nəsə olacaq, mən öləcəm. Bu, belə cavab verim, düzü çox spesifik şeyə girə bilmirik Nurlan xanım. Çünki sizə daha yaxşı yardım edə bilməyim üçün mən çox spesifik suallar verməliyim. Ona görə də bura təlim və webinar ortamı olduğuna görə sadəcə belə bir nələr edilməlidir və necə edilə bilər, mən qısa onları bir vurğuluyum. Ümumiyyətlə, bu agorafobiya ola bilər. Yəni,
ümumiyyətlə fobiyalar nədir? Mahiyyətcə nə olur? Bir obyektə qarşı yayılmış formada ola bilər. Məsələn, qapalı yerə qarşı ola bilər, ya da insanların izdihamına qarşı ola bilər və s. Struktur nədən ibarətdir? Yəni düşüncədə o an aktivləşən, onu tapmanız, birinci növbədə onu tapmanızı tövsiyə eləyərdim. Yəni o an ağlınızdan keçən düşüncələrin sizə nə anlam ifadə edir? Sizin üçün nə anlam ifadə edir o düşüncə? Nələr keçir? Birinci növbədə bu. İkinci, bu düşüncələrdən hansı sizin üçün təhlükəli? Ağlınızdan keçən hansı düşüncə sizin əsl qorxu mənbəyinə çevrilir? Və sonra təbii ki, bu düşüncəni biraz özünüz sorğulaya bilərsiniz. Amma yenə deyirəm, əgər qorxu çox şiddətli qaçınma davranışlarına səbəb olursa, bunu düşüncənizi tapmış olmanız biraz rahatlada bilər. Hansı düşüncədir, onun əsasının olmamasını tapmış olmaq rahatlada bilər, amma onun tamamən ortadan qalxması üçün müəyyən qədər bir dinamik olaraq prosedur keçmək təəssüf ki, vacibdir. Yəni fərdi olaraq bunu hal-hazırda öz-özümüzə etməmiz imkanımız olmaya bilər. Yəni. Başqa sual olan yoxdursa, yavaş-yavaş webinarımızı bağlanmasına elan. Mən təşəkkür edirəm. Sağ olun. Dinlədiyiniz üçün. Mən təşəkkür edirəm. Dinlədiniz. Növbəti görüşlərdə görüşənədək o zaman Kamil mənim başqa bir zamanda hansı mövzu ilə bağlı zaman ayırarsa, yer ayırarsa daha doğrusu. Çox təşəkkür edirəm. Təşəkkürlər, minnətdaram. Mən təşəkkür edirəm. Uğurlar hər birinizə. Növbəti görüşlərdə görüşənədək. Oldu. Sağ olun.